dekabr tarixində Turan Tədris Mərkəzinin təşkil elədiyi buraxılış sınağı imtahanının Azərbaycan dili fənninin üzrə qrammatika suallarının izahını təqdim edirik. 27-ci sual. Dirilişi və yazılışı fərqlənən amonim olmayan söz hansıdır? A, B və C variantları 50-80 mürəkkəb sözləri amonimdir. D variantı mütəkkəl sözü həm amonim deyil, həm də dirilişi və yazılışı fərqlənən sözdür. Birinci testimizdə doğru cavab D variantı. 28-ci sual. Hansı cümlə yiyəlik hallı isimlə başlayır? A variantı. Dağların hardadır ey ana yurdum? Burada dağların sözü mənsubiyyət şəkilçili isimdir. B variantı. Çöllərin dişən, hər yerin gülşən. Çöllərin sözündəki in şəkilçisi mənsubiyyət şəkilçisidir. C variantı. Dağ döşündə quzu var, ahu kimi gözü var. Dağ döşündə birləşməsində dağ sözü qeyri-müəyyənlik bildirən yiyəlik haldadır. Ona görə də doğru cavabımız C variantıdır. 29-cu sual. Üzləşmək sözünün fonetik təhlilə bağlı səhv fikri seçək. Əvvəlcə sözün doğru tələffüzünü qeyd edək. A variantı. Sözdə y samitinin kar qarşılığı var. Bəli, sözdə y samitinin kar qarşılığı xışdırıq səsi var. Səs və hərflərin sayı bərabərdir. Bəli, hər hansı bir səs düşümü və ya səs artımı hadisəsi baş vermədiyi üçün səslərin və hərflərin sayı bərabərdir. Sözcə bir cingiltili samit öz qarşılığı ilə tələffüz olunur. Sözdə cingiltili samitin qarşılığı ilə tələffüz olunması hadisəsi müşahidə olunmur. Doğru cavabımız C variantıdır. D variantında yazılışı və tələffüz arasında iki fərqli məqam var. Bəli, bir cingiltili samitin kar qarşılığı yoxdur. Bəli, M səsinin kar qarşılığı yoxdur. 30-cu sual. Hansı nümunənin tərkibində çoxaltma dərəcəsində olan sifət işlənməmişdir? A variantı. Səmanı büsbütün qara buludlar əhatə etmişdir. Burada büsbütün sözü çoxaltma dərəcəsində olan sifət deyil. Ümumiyyətlə bütün sözü sifət olmadığı üçün o hər hansı bir dərəcə xüsusiyyəti də daşıya bilməz. Doğru cavabımız A variantıdır. B variantında körpəcə sözü, C variantında ən gözəl, D variantında olduqca maraqlı, E variantında isə ağappaq sözləri çoxaltma dərəcəsində olan sifətlərdir. 31-ci sual. Hansı söz mənsubiyyət şəkilçili ola bilməz? Mənsubiyyət şəkilçili sözü tapmaq üçün onun əvvəlinə yiyəlik hallı olan söz əlavə edə bilərsiniz. Məsələn, sənin üçün, 3 say kimi işlənir burada. D variantı sənin mənliyin. B variantında uşaqların onu, uşaqlardan onu, bizim, mənim, bizim. E variantı isə sənin şəxs əvəzliyinin mənsubiyyətə görə dəyişmədiyini bilirik. Ona görə doğru cavab E variantıdır. C variantında bizim sözü isə biz ismindən söhbət gedir. 32. Birinin yazılışı yanlışdır. A variantında məxfi sözü V hərfi ilə deyil, F hərfi ilə yazılmalıdır. 33-cü sual. Boşluğa yaza bilməyəcək variant hansıdır? Say və isim üçün ortaq xüsusiyyət lazımdır. A variantı eyni suala cavab verə bilir. Bəli, sıra sayıları da hansı sualına cavab verə bilir. Eyni cümlə üzvü olur. Həm say, həm də sifət cümlədə təyin vəzifəsində iştirak edə bilər. Xəbər ola bilər. İsimləşdikdə mübtəda və tamamlıq ola bilər. Əşyanı izah edir. Say və isim hər ikisi əşyanı izah edir. Quruluşca 3 cür olur. Əlbəttə say və isim hər ikisi quruluşca 3 cür olur. Quruluşda mürəkkəb olanlar bitişik, defislə və ayrı yazılır. Ayrı yazılan mürəkkəb say var, lakin ayrı yazılan mürəkkəb sifət yoxdur. Ona görə də doğru cavabımız E variantı. 34-cü sual. Cədvələ əsasən yanlış fikri müəyyən edək. Bu tip cədvəllərdə doğrudur fikrinin altında doğru variantlar, yanlışın altında isə yanlış variantlar qeyd olunmalıdır. A variantı. Bəzi isimlər cəm şəkilçisi olmadan da çoxluq bildirir. Toplu isimlərdən söhbət gedir. A variantı doğrudur. Ona görə testin cavabı deyil. Vurhavur, qaçaqaç, dalbadal tipli sözlər isimlərdir. Vurhavur və qaçaqaç sözləri isimlərdir. Lakin dalbadal sözü isim yox, zərfdir. Ona görə doğru cavabımız B variantıdır. Digər variantlara baxaq. İsmin bütün halları cümlədə xəbər ola bilmir. Bəli, təsirli hallı sözlər cümlədə xəbər ola bilmir. Yanlışın altından yanlış fikirlərə baxmalıyıq. Başa vurmaq amonim frazeoloji birləşməsinin bir tayını sinonimli qaxınc etməkdir. Bəli, sözün mənası qaxınc etməkdir, lakin izahın mənası qaxınc etməkdir, lakin qaxınc etmək frazeoloji birləşmə deyil. Ta, böyür, qala, şaxta tipli sözlər amonimdir. Şaxta sözü amonim olmadığı üçün bu da testimizin doğru cavabı deyil. Doğru cavab olacaq B variantı. 35-ci sual. Nöqtələrin yerinə hansı say yazılmalıdır? Mən bu həyətdə problemlər görmüşəm.
Sayılardan sonra gələn isimlərin təkdə və ya cəmdə olması mövzusunda bir sıra, bir çox sayılardan sonra gələn isimlər yalnız cəmdə olmalıdır. Doğru cavabımız olacaq A variantı. Yalnız ad bildirən sözlərdən ibarət olan variant hansıdır? A variantı bürünc medalı nənəsinin evində idi. Burada bürünc sözü sifətləşmiş isimdir, lakin nitq səsi olaraq isimdir. Medal nənə və evində sözləri də isim olduğu üçün doğru cavabımız